Bu 8 paçka makaron. Bu ərzaqlar. Novruz bayramı münasibətilə az təminatlı ailələrə, sosial müavinət alan ailələrə Heydər Əliyev fondu tərəfindən hədiyyə olunubdur. Mən bunu təşkil edən insanlara buradan üzümü tutub demək istəyirəm ki, bu kasıb onsuz da bu makaronu, imkanı ancaq bu makaronu alıb yeməyə çatır. Bundan başqa kasıbın nə özü, nə evladı bu ərzaqlardan başqa il boyu ərzaqa almağa imkanı yetmir. Necə ürəyiniz sızıldamır ki, heç görmüşsünüz mü Novruz bayramında makaron pişirib süfrəsinə qoyan insan? Necə deyim, insan özünə qıymadığı şeyi başqa insanlara məsləhət bilməzmiş. Bunu belə duymuşuq, belə eşitmişik. Axı belə olmaz. Axı Allah görür, günahdır. Heç olmasa ildə bir dəfə Heydər Əliyev fondu tərəfindən bu az təminatlı ailələrə bayram sovqatı verilə bilməzmi? O kasıbların da uşaqları şəkər buramı, paxlava mı, qoz fındıq mı? Necə deyim, bayram meyvələri, bayram şirniyyatları, bayrama uyğun şeylər yeyə bilməzmi? Niyə axı il boyu yedikləri qidanı onlara bayramda da təqdim eləyirlər? Axı olmaz belə. Neft-qaz ölkəsinin vətəndaşları il boyu makaron mu yeməlidir?